Bilmem bu gözəldən mən nəzmən nə edəm inşa təfsir eləyib zülfün və leyli izav yaxşa sağdan yazıram tasin soldan yazıram taha heyrandı buna surət aşiqdi buna məna xəlqində bu dünyadı xülqündə o dünyadı Ta zikri edəm ismin Qur'an açılır lay lay. Heç ha deməmiş hamim ulduzdu səfir ay ay. Sin hərfinə çatdıqda birdən görürəm vay vay. Ya mülhəq olub sinlən yasindir gəlir pay pay. Nun vəl qələmi yəstur qarşımda huveydavdır. Vəssaf buna təkbirdir, məddah buna təhmiddir. Yer əhlinə abiddi, göy əhlinə zahiddi, abid nədir, zahid kim? Yer göy buna aiddi, munzirdi, mübəşşirdi, müminudu, şahiddi, furqandı bu, yusufdu, zuhrufdu bu, tahadı. Kimdir o deyən ox, ox, ox? Kimdir o deyən ox, ox, ox sinəsini söktü? Kimdir o deyən ox, ox, ox sinəsini söktü, o sinəyə ox neynər, nəşrəh ləkə sədrəkdir. Kimdir o çəkən ah, ah, baş nizəyə baş çəkdi, ay minbərə çıxdıqda gündən belə göy çəkdi. Rəftarı təvəllavdır, göftarı təbərradır, rəftarı təvəllavdır, göftarı təbərradır, selam olsun o rəftara, selam olsun. O göftara selam olsun, o sinəyə selam olsun, o başa selam olsun, o göz yaşlarına selam olsun, bir gün dağıran saslara selam olsun xanım Rüqəyyəyə. Və selam olsun intizar əhlinə, selam olsun Hüseyn aşıqlərinə, selam olsun Zəhra aşıqlərinə ki, Allahümmə səllə la Fatimətə və əbiha və bəliha və bəniha və siril müstəvdə fiha biyədədi ma əhatə bihi ilmuq. Vilayət TV-nin izləyicilərinə salam olsun. Hüseyn məclisindən, Hüseyn əzasından, Əhl-i Beyt şairləri və şeirləri məclisindən sizi salamlayıram. Əhl-i Beyt məddahlarından, Əhl-i Beyt şairlərindən. İkinci məclisimizdir bugün artıq Vilayət TV-nin efirində əza tutmağa gəlmişik sizinlə birlikdə. Bizimlə olun, bizdən ayrılmayın, bizdən ayrılmayın. Keçən dəfəki məclisimiz Müslüm və onun Şufədə olan şəhadət haqqında idi. Bugün isə məclisimiz, bugünkü verilişimiz İmam Hüseyn ağanın Kərbəlaya vurududur. Ustadlardan biri deyir ki, ayrılıq dərdin sən məndən soruşma. Sən ayrılığın dərdini öz məşuqunu Kərbəlaya yola salan Məkkədən soruşqını. Özü öz əliylə öz məşuqunu yola saldı. Ki, bugün İmam Hüseyn ağanın Kərbəlaya vurududur, daxili. Məclisidir və mən ustadlarla yenə də sizin görüşünüzə gəlmişəm ki, mənim sol tərəfimdə Əhl-i Beyt məddahıdır, gözəl ustadlardandır. Keçən verilişimizdən tanıyırsınız ki, Ağay Adil Məhəmmədidir. Təşəkkür edirəm gəldiyinə görə. Bu əzadarlıqda bizlə iştirak etdiyinə görə minnətdaram. Və Əhl-i Beyt şairi ustadımız Ağay Naimi. Əl-Rıza Naimidir, təşəkkür edirəm gəldiyinə görə. Əkbər Səqəfi Əhl-i Beyt məddahıdır, təşəkkür edirəm gəldiyinə görə və gözəl bir, şirin bir, kədərli bir avazı ilə bizim keçin ləfədən qəlbimizi oxşayan, təsəlli eləyən Ağa İslam Bəhmənidir, Əhl-i Beyt məddahıdır, təşəkkür edirəm gəldiklərinə görə və bugün məclis Hüseyn məclisidir, bilirsiniz və məclis sizindir. Adətən bizlərdə deyərlər Ağa Naimi ki, yəni Əhl-i Beyt məddahına deyərlər ki, nə bilim, Əhl-i Beyt bağının gülü, bülbülü, amma bəzi ustadlar deyir ki, bu biraz yanlışdır. Çünki Əhl-i Beyt məddahı hələ İmam Hüseynin səfiridir. Allah. Səfiridir, çünki hara gedər onun adından danışar.
hara gedər, onun adından danışır. Ona görə də bu günləri məclis İmam Hüseyn məclisidir və onun səfirləri də burdadır. Söz sizindir, məclis sizindir. Ya Allah, ağam ayım, elə sənlə başlayaq. Sən nuru fəzilətdir. Sən nuru fəzilətdir. Səfai kulli xilqətdir. Cəlalullah ayətdir, şərafətdir, cəlalətdir, kəramətdir, səxavətdir, metanətdir, inayətdir. Hüsən hüsnündə izhara xuda öz cilvəsin gətdir. Hüsəndür məfxəri Adəm, Hüsəndür qibləyi aləm, Hüsəndür qaidi əzəm, Hüsəndür qibləyi aləm, Hüsəndür aləmi ələm, Hüseynun bəzətun minni buyurmuş Həzrəti Xadəm. Hüseynin mədhu vəsvində qələmlər matu heyrandır, usta şöhrət. Hüseynin mədhu vəsvində qələmlər matu heyrandı, o şahin mahi ruxsari, bütün ayatı Qurandı. Üzü və şəmsə məzhərdi, teli və leylə burhandı. Hüseynin taru pudi məzhəri xəllaqı subhandı. Hüseynin xilqətində var əcəb gizlin müəmmalər, ağaçlar gər qələm olsa, mürəkkəb cümlə dəryalər, aça danışgəhi irfan, bu əmrə xizri danalər, yazılsa mədi hər ləhzə, başa çatmazlar inşalər. Gəl ey dil, seyr irfanda, mən ilə eylə həmrahlıq, görün bu məhərrəmdə, kimə ağlayırıq, kimə əzadıdır, ay Hüseynçilər. Ay aləmdə Hüseyni ağlayanlar. Gəl ey dil seyr irfanda mən ilə eylə həmrahlıq, ona şayistədir mülki şərafətdə şəhənşahlıq, tanı şahı şəhidani, amandı etmə kutahlıq, təəccüb eyləmə görsün edir məhşərdə Allahlıq. Allahu Əkbər. Bir dənə mən üçün məhərrəm başlanır ürəklərin. Kəmi əzası Hüseyn adı ilə başlanır. Neçə xət bu şeirdən oxuyum inşallah. Ətri gəlir məhərrəmin. Rozələr başlanar. Ucalar ərş-i müəllaya Hüseynin ələmi. Salar aləm başına sayə Hüseynin ələmi. Hüseynin vay, vay, vay. Ta cəhan vardı bu şahin adı dillərdə qalar. Şuri aşuri həril həl-hələ afaqə salar, pərçəmi nüsrəti əflakə şərəflən ucalar, olar aləmlərə pirayə Hüseynin ələmi. Ey olan aləmərə aşıq canbaz Hüseyn, aləmi mat qoyub ta əbəd icaz Hüseyn, Təhdi pərçəmdə gəzər daimi sərbaz Hüseyn. Təhdi pərçəmdə gəzər daimi sərbaz Hüseyn. Xət verər aşıq-ı şeydayə Hüseynin ələmi. Kim Hüseyn nökəridir, kuy-ı səfasında gəzər. Kim Hüseyn nökəridir, kuy-ı səfasında gəzər. Şiələr mahi əza məclisi yasında gəzər. Hər kim azadə ola, təhti livasında gəzər. Yaradar qeyrət əhübbayə Hüseynin ələmi. Şiə biqanələri bəzmi vəfadən qovacaq. İnşallah. Bir və bir fitnələri həqmədədi ilə sovacaq, çəp baxa bu ələmək kim, gözün Əbbas olacaq. Verilib üçün yədi səqqaya Hüseynin ələm. Sağ olun, ağa. Allahu Əkbər, göz yaşım axdıqcan, ayini qəlbi silib. Bu ələm üstə vəfa bağı nə sərsərə silib. Bir cüt Əbbasin uzun qolları tənlə kəsilib. Nəqş olub haqıq əməfzayə Hüseynin ələmi. Bu bəndinən başlanıb mahi əza.
Başlanıb mahi əza, dil gənə divanə olub, zikri heyhat minəzzilləh ilə dəhr dolub, şiə düşmənlərinin rəngi roxu bir də solub, salıb ədaləri qovqaya. Hüseynin ələdi. Vadi şurafərinə əşqa İrfan Kərbəla Vadiye Şurafərine Eşqa İrfan Kərbəla Bargah Əqdəsə Şah-ı Şehidan Kərbəla Türbəti hər la əlacəm razə dərman Kərbəla Şöhrətə çatdın zəbih əzəm əçan ilə Kəbiyə naz eylüsən 72 qurban ilə Bir fələk oldu Batıbdi səndə bir gün, bir qəmər Bir fələk ulduz batıbdi səndə Bir gün, bir qəmər Göy sənin iclal övün təziminə əcmiş kəmər Həm qoca aşıq varun Həm qoca aşıq varun Həm altı aylıq süd əmər Tək bə tək qurbanların getdi səbilullahidən Çün Hüseynün şəni əladür xəlilullahidən Kərbəla Kəbə fəxr eylür Olubdi zadqahı bol həsən Səndə əmmam dəfn olubdi Gör neçə vəcəh ol həsən Xəlqə Kəbə qiblə olsa Kəbiyə sən qibləsən Ruhi qiblə yazsam adın Etiraz etməz biri Kəbəni 1400 ildi Saxlayıbsan sən diri Allah, daş kəbəsi can kəbəsi nisbətlərə vardı Daş kəbəsi can kəbəsi nisbətlərə vardı Daş kəbəsi can kəbəsinə qiblə nümadır. Allah, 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 Allah. Daş kəbəsi can, ya Allah. Hacərün, hacərün. Maşallah. Gör həq yolunda səbrünü. Az həddini gördü ta İsmailün həlqində xəncər rəddini dözmədi
qəş etdi fori qussaydik qəddini hacəti olanlar baxır babə oğlu öldü ax deyib qan utmadık Əsğəri getdi, necə öldü, heç adında tutmadı. Lay, lay, balay. Çün Kərbəlaya varid olmaq gününün Rozəsinə müsibətinə bənadi məhzərizdə olaq. Ey fələk! Səndə hisadətdən məgər tapdın nə sud? Kərbəlaya karivan eşq edən saat vurud. Zeynəbin iclalini gördün, niyə oldun həsud? İmam-ı zaman əvvəlin etdün əziz, ərşə ucatdın Zeynəbik. Aqibət əmma yarım gündə qocatdın Zeynəbik. Ay xanım. Varid oldu, elə kim ola buyurdu, bura kərb-ı bəla, əudu bin kəmin kərb-ı vəl-bəla. Yüz tutdu Abbas, Abbas, karivan gərək burda otura, gəliyə bura kərb-ı bəla. Allahu Ekber. Hami Haşimi zadələr, qardaşlar, qardaş balaları gəldilər Zeynəbin, Zeynəb-i Kubranın məhmilinin kənarına. O mücəllələ xanim, qardaş balaları kənarına aldı. Əbəl fəzlə deməli dərdi olanlar, Əbbas dizlərin vırdı yerə. Zeynəb-i Kubra qədəmlərin qoydu, qardaşın dizlərinə əyaq qoydu Kərbəlaya. Bir belə zəhmətim, nə hacətün var iltimasıdır, o şifayı məriz o mərizələr, rəsi həmiyə həva işlərimiz, hacətlərimiz imam-ı zamananın zuhuri. Amma burada Zeynəb-i Kubranın qardaş balaları qardaşların kənarını alıb. Amma Muharrəmin 11-də Kərbəladan ayrılanda bir göz dolusu baxdı dedi Hüseyin. Mən bura gəlmişdim izzət ilə yavər ilə. Allahu Ekber. Hüseyin mən bura gəlmişdim izzət ilə yavər ilə. İndi Şamə gedirəm Şemr-i Cəfa pərvər ilə. Hüseyin dur dua eylə məni bu kəsilən həncər ilə. Açıldı pərcəm, kimin var eşqi əzaya gəlsin. Gəlib Muharrəm,
açıldı parçan. Kimin var eşgün azaya gelsin. Dahil olanlar meriz olan Ağam Hüseyin'im, ey ahli alayım, tapıp duranak gene azasın. Ali yürekten düşüp kafaya ne deyir deyir Hüseyin vay ay ata anayasın. O şair güzel buyurup Muharremler olanda gelir Hazreti Zehra'ya diğer mehşer olunca ölen elde Hüseyin vay. O çelde çoklaya düşün belaya Hüseyin anoha deyirdi nuhlayar aziz zahraya haraya gelsin. Bu Hüseyin kimdi? Hüseyin kimdi diyen vakti de aldın dilesir. Dembedem adını zikretmeğe kalbim telesir. Rüşte ülfetini ayır bir alemle kesir. Gable zani kim? Bu dünyada bilem sütladın. Nenem örgetti mene evvel seyladın. Qəblə zani ki dadayam, qəblə zani ki bu dünyada biləm süddadını. Nənəm örgətdi mənə əvvəl Hüseyin adın. Nənəm örgətdi. Ey əsatin yoldaşlarım, dedi get süfrəyim ola, dənə məhkir olasan. Qalbidən ali əli əşqinə zəncir olasan. Qalbı dərqahidə başına qara pir olasan. Nəfsün eylə bu dünyada oğul qan ürəgin. Boşla dünyanı oğul, boşlama zəhrətəy. Bəh, bəh. Hansı dildir bu Hüseyin eşqinə bitab olmayaz. Rəhmət o, heşmət o, izzətdə belə bab olmayaz. Fatimə oğlu kimi bir kəfən ərbab olmayaz. Hansı ərbabın olub qan ilə zərrin tacı. Nəşini dəfn eləyən oldu kəfən möhtac. Nəşini dəfn eləyən oldu kəfən möhtac.
Dil Hüseyn adını zikretməsə şirin olmaz. Allah. Dil Hüseyn eşq və əməl kəffəsi səngin olmaz. Olmaz. Olmasa eşq Hüseyn ibn Əli din olmaz. Bəh, bəh, bəh. Sözü roşən de qələyəm, bühmə onu əlqabəyəm. Din İslam özü mədyundur bizim ərbəyəm. Din İslam özü mədyundur bizim ərbəyəm. Mədyundur bizim ərbəyəm. Hala havayı muharrayam, bir Hüseyin secde değer derde ne de seccadem. Bir Hüseyin ömrü özü zilletti bize dünyada, buna hatırdı gelip küllü cehan icadem. Lütfünə Kəbə və zəmzəmlə minamət yundun. Fəzlinə hell hərəyəm, səy o səfamət yundun. Buna səhvdir desəm Yəhya məsəldir. Allah. Bu eşqin lövhəsində şah qəzəldir. Allah. O Yəhyadan fəqət bir beyt düzəldi. Bunun hər beyti Yəhyadan gözəldi. Açarkən eşq kitabın görünə gəldi. Bu nur Yasiman, nur zəmindir. Səndir bu. Səndir. Allah Allah, niyə su sahibi ədşan öldü? Allah Allah, niyə su sahibi ədşan öldü? Kərbəlada gülə yaxlandı, Gülüstan öldü. Allah, mizbanlar o qədər vurdular, mehman öldü. Mizbanlar o qədər vurdular, mehman öldü. Mehman öldü, ürəyin qəminə qurban olum, ya Abdullah. Qoşun amarinə bayaq, 40 minə vardır xəbərin. 10 minin ölmüşə qoy, bir şükəm müxtəsərin. O qalan dor əlib, hamı vurur bir növərin. Ax, ax, çək, çək. Ey, 10 minin ölmüşə qayb, müxtəsər bir şükəmi, o qalan dor əlib, hamı vurur bir nəfəri. Bu qədər yariyə yox, cismidə imkan, Allah. Bir bəndinə təhvil verim əzizlərim, vax ziyarət fəqəratindəki suz mühənəyəm. Aferin. Dəydi sayısız yara meydanında bir gül bədənəyəm. İmam-ı zaman, gör 30 min nəfərin qalxı bəni bir dənəyəm. O bədəndən nə qalır? Qalmışam heyran, Allah. O bədəndən nə qalar, qalmışam heyran. Eşqə saqid Hüseyn, söyməli peymanəsi var. Eşqə saqid Hüseyn, söyməli peymanəsi var. Söməyən şəmidi, bax gör neçə pərvanəsi var. Harda var qara ələm, orada şəfaxanəsi var. Sözümə şəkkələməz, hər kim ona qan ağlar.
O şəfaxanədə, ya bu şəfaxanədə çox yarəni Zeynəb bağlar. O hər ömrünü cahil zər dinarə satar. Taatin arif olan cohereyi eşke katar. Kabrin evvel gecesinde bu sen dada çatar. Cem ganimetti biraz tuşa götürük bayan. Al mənim noğamı saat, göz yaşımı zəhrayəm. Ruz-i aşur bəlləm, əzizim sözü gətirdi bura. Ruz-i aşur bəllə, dəhridə naram aldı. İmam-ı zaman Kərbəlanın çölünə zülməli tufan saldı. Yusuf-ı Fatimə qardaşsız oğulsuz qaldı. Keydi eşkin kəfənin, baxdı biraz sağa sola. Kocalan Zeynəbin alnından öpüb düşdü yola. Ağa sənə nənə qurban ey. Şərçiy olmuşdu gözündə qərəfəlacağından. Nigaran idi bəli. Çıxar qağından yorğuna şu kömək istərdi öz Allahından. Ruh-i məstanəsi haqqa sər təzirməkdi. Döndə qiyamə baxa, alnına bir daş dəydi. Amallama daş nə daş əsadid. Xəncər əlmazdən artıq kəsər. Daş nə daş, tiz pəroxdan bətər ol deyəsən. Sənədim vardı, həva yazmamışam bu xəbəri. O daş həqq aşıqının tar ümidin qırdı. Alnının ayna misali sümüdüzdün verdi. Allah Allah ey ey ey. Zülmedim Həzrətə Roşən günüzü tirəm açanlar. O biyaban bəladə nə kömək oldu nə yar. Silməkə gözlərinin qanın olubdu naçar. Açdı təcil ilə bəndə zərəh ağəlini. Qovzadan mınacaq damən pirahənini. Bu seqan nəbəvi pərdədən rüyan oldu. Sinə sinə məsəli mənzər canan oldu. Sinə yox, Kəbəy eşqidi nümayan oldu. Silbəsi saldı təmaşa edəni taqətdən. İstifadə elədi Ərmələdə bir zəddən. Gördünsən köynən qazim, alnının qanını silir ərzim təmunan.
Bilmirəm nə cür vurdu, yandım Allah nə yazım. Oh, necə deydi ədəbə. Bir şikab açdı dərin, sineye məsləs ədəbə. Dağılıb sədr sen, ah, ürədən çıxdı. Oğun üçbər bir qanış, ürədən çıxdı. Aman, aman. Hər insan can verəndə, deyər Allah, nənəm olaydı. Başımı qoyaydım nənəmin dizlərinə. Can verəndə, nənəm əlim qoyaydı rəhmin başına. Dedi nənə, bu çətin ləhzə mənim, səsimə nirudu səsin. Bu çətin ləhzə mənim, ruhimə nirudu səsin. Çəkirəm tiri dua elə, əlim titrəməsin. Oğul belə deyə, məgər nənə cavab verməsin. Gördü səslir gözəl ayinə və qurbanəm oğal. Sınıq alnın dağlan sinə və qurbanəm oğal. Sən qəmrinin sirrini əşki yələnən yaxşı bilər. Daməni qüssə tozu ilə bələnən yaxşı bilər. Oğul nənən ölsün, sinə dərdin, sinə ziyar ələnən yaxşı bilər. Ay, vallahi ya. Qudusiyan baxırdıla heyran çuxur yerə. Qudusiyan baxırdıla heyran çuxur yerə. Atdan yıxıldı şahı şəhidan. Çıxır yerə. Çıxır yerə, nəqş oldu ayə ayə Qur'an. Çıxır yerə, qan coşlanıb axır yaralardan. Çıxır yerə, şəmşirlər peyəmbərin əcrin verirdilər. Allahu əkbər. Həmşirlər peyəmbərin əcrim verirdilər. Zərrə be zərrə zürriyəsini öldürürdülər. Allahu əkbər. Qopdu qiyamət, ərzə səma dəydi bir-birə. Ürra çəkildi, əhli cəfa dəydi bir-birə. Təblu duhul çalındı, seda dəydi bir-birə. Göydə mələklər etdi nəva dəydi bir-birə. Ərkan-ı kainat çəkib zəccə, ya Hüseyn. Ərkan-ı kainat çəkib zəccə, ya Hüseyn. Qan lüccəsində vurdu elə dəstupa, Hüseyn. Allah-u Əkbər. Hər ox yazmış vücudunda bir ayə. Hər ox yazmış vücudunda bir ayə. Açılmış yarələr zikri xudaya. Allah-u Əkbər. Olub zikri xudadan məst bəlayə. Allah. Deyir hu-hu, üçür hular həvaya. Nə bir qətrə su istir bu nəsayə. Buna çöl gül sutan, atəş sərindir. Sendir bu, sendir. Sendir bu, sendir. Yalın. Sen, dəşti bəlanı çolğadı bir özgə vəlbələ. Ləşkər yerindən oynadı yol qəmli mərhələ, o başı kufə qoydula üz qanlı məqtələ, təbrik bir-birə dedi şemri ilə hər mələ. Saysız qoşun alıb araya bir yaralını, ama dediklə min yarıya bir yaralını. Bu bəndinə bax, təhyic edirdi bir-birin açlı piyadələr. Amandı, deyirdi, dalı qalmayasın bu səvabdan. Təhyic edirdi bir-birin atlı piyadələr, müntəcc olurdu qətligəhə hamı cadələr, oxdur ox üstə firqeyi fesqo fisadələr, bağlandı zərbu cərhi Hüseynə iradələr. Zəhra əzizin əhli cəfariziz edir. Vah, vah. Zəhra əzizin əhli cəfariz rizədir, o köhnə köynə ilə qılıncın təmiz edir. Ömrünün
ləhzəyə axərləri bir üç bər oxuyum. Allah Ömrünün ləhzəyə axərləri bir üç bər oxuyum. Vurdular var xəbəriz, eşqidlər ayrəyə. Allah Əsğərin əlqi kimi yarəsi çox oldu böyük. Allah Allah ya. Əsğərin əlqi kimi yarəsi çox oldu böyük. Gedi oğul, yarabın acizdim mən çoğul çarəsinə. Oğul, bana yarabın acizdim mən çoğul çarəsinə. Kəlbimin yarəsi döndü bana boğazın yarəsinə. Ay bana, ay bana. Ay bana. Əsğərin ya Əsğərin halqı kimi yarəsi çox oldu böyük. Allah. Roza rozeyi bəzmidi, eşq zvadar elədi, imamı zamandan üzr istirəm. Əsğərin halqı kimi yarəsi çox oldu böyük. Canısı. Qırılıb dişlələri qalmadı yara ürəyə. Allah. Oxsusuz qəlbi də əyləşdi, özü səslədi, ox. Allah. Ox, nənəsi baxır, bacı təll üzdədin, nənə aləmi məna dədir, ürəyin qırılan bəndi, nənən ömür baxır. Ox, susuz qəlbi də əyləşdi, özü səslədi, ox. Çəhdi peykanı, əlin qoydu o moğla ürəyə. Allah. Niyə qoydu əlini qəlbinin üstə bilirsiniz? Dedi, qoy etməsin, əğyar təmaşa ürəyə. Beləliyəndə şühədə seyyidinin oldu əlif qamətillah. Şühədə seyyidinin oldu əlif qamətillah. Anası Fatimə fəryad elədi, öldü bala. Allahu Ekber. Allahu Ekber. Anası Fatimə fəryad elədi, öldü bala. Allah əzadarlıqlarınızı qəbul eləsin. Allah sizin səsinizi daha da bərəkətli eləsin. Ağa Naimi, təşəkkür edirəm, ağa ustadlar. Allah razı olsun. Bizim üçün vaxt, ayrılan vaxt, demək olar ki, sona yetmək üzrədir. Bugün bu qədər əzadarlıq saxlaya bildik. Amma həqiqətən də, yəni İmam Hüseyn əzadarlığı bir başqa əzadarlıqdır. Allah qəbul eləsin. İmam Zaman ağa bunu bizdən İnşallah ki, qəbul eləyər bunun savabını İmam Zaman ağaya hədiyyə eləyək. İnşallah ki, Ağa İslam, mən icazə özlə tamaşaçılarla sağ ollaşım. Səndə bir şeir var, ona da qulaq askinən sonra ona qiymət verərsən. Bu qan ki tökübdür yerə ol, ümmətim mənfur. Bir qandı ki göydə yer üzündən daha məşhur. Zahirdə görür kim bunu qan qətrəsi məzur. Batindəsə hər qətrəsi bir bəhridir məscur. Yan-yana düşən qətrələri lu'lu-u mənsur. Üst-üstə düşən qətrələri nuru nələn nur. Hardan bilələr kim budur mizacuha kafur. Mizacuha kafur dedim eyvah, xətavdır. Bu xun-u xuda, xun-u xuda. Xun-u xudadır. Hüseyin qanıdır, bəli. Bizim məclisimiz başa çatdı. Dəyərli Hüseyin aşıqları, intizar əhli, Hüseyin sevərlər, rüqəyə sevərlər. Vilayət evinin efirindəyik, ayrılmayın bizdən. Biz bu məhərrəm ayı boyunca sizinləyik. İnşallah göz yaşlarınız Allah-u Teala tərəfindən qəbul olunsun. Sağ olun, Allah amanında. Xoza bürünmən, göz olsalar, gülüm.
şaxədən dərin məhzun.